götürüm saz atın, tutun o mənlikdir. Saz bizim kökdən gələn alətimizdir. Başa düşün, dədə-baba deyək alətimizdir. Onu hörmətdən salmaq olmaz. Sazı yerə qoyun, fırlanın, nə bilməyin. Heç kimi xətrinə dəyməsin, bilirlər kimə deyirəm, dəyərlər də özləri bilsin. Mən olanı deyirəm. Aşıq, Namiq, mən bəyənmirəm. Bir dəqiqə tanınmışlar, onsuz da ki, 80-90% musiqini düz ifa eləmirlər, düz oxumurlar. Aşıq əlinin saz ifası pis deyil, amma oxumağı canavardır. Sən Şəbnəm xanım adını çəkirsən. Talih, xoş gördüksün, necəsin? Xoş gördüm mənim qardaşım, şükür, hər şey qaydasında. Yaxşısınız. Hər şey yaxşıdır. Talih, siz Rusiyada fəaliyyət göstərirsiniz. Bəli. Neçə ildir orada fəaliyyət göstərirsiniz? Haradasa bir 15-16 ildir. Sizi Rusiyaya aparan səbəb nə oldu? Sənətlə bağlı da, toylara, işləməyə də yanıb. El şənliklərində. El şənliklərində, bəli. Getdiniz və Rusiyada? Getdi, hə, birinci gedişim Şəbnəm xanımdan oldu. Şəbnəm Tozda, hə, bir yerdə getdik. Sonra Şəbnəm xanım qayıtdı, mən qaldım. Elə oldu ki, elə indi düz 15-16 ildir ki, oradayam. Orada fəaliyyət göstərsən. Bəli, bəli. Başqaya da gəlmişəm, bir 20 gün zad olar, 20-25 gündə belə təxmini buradayam. Talih, sizin ifanız bizim o alışdığımız saz ifası deyil də. Yəni, daha müasir stillərdən istifadə edirsiniz, klipləriniz maraqlıdır. Ümumiyyətlə, bunu sizə kimsə öyrədir, başa salır, yoxsa bu daxildən gələn bir şeydir? Bilirsiniz, nətər, bu tələbat deyilən şey var da, bilirsiniz. Bu tələbat uyğun Rusiyada olduğuma görə, yəni bütün ifalar var. Yəni, aşıq ifalar var, xalq musiqilər var, nə bilim, çox da yəni bu el manlar var, toylarda işlənən hamısı var. Ha, bu qaldı ki, bu xarici musiqilər zadlar, bunlar tələbata görədir də. Yəni, Rusiyada indiki gənclərimiz üstünlük verirlər. Ona görə də ki, elə demək olar ki, hər musiqini ifa edirəm. Mən üçün 30 ildir bu sənətdəyəm, toylardayım. Ondan qabaqda mən tarı bitirmişəm əslində. Mən belə başa düşdüm ki, sizin danışdığınızdan, siz deyirsiniz ki, yalnız toylara tələbat olduğu təqdir. Bir dəqiqə, hər kəs elədi. Bəs yaxşı, deyək ki, sabah toy olmadı. Bəs onda necə olacaq? Konsertin öz proqramı var, toyun öz proqramı var. Konsertlərdə çıxış eləyirsiniz. Əlbəttə. Bu şəxsi konsertlərdir, yoxsa ümumi xalq konsertləri? Şəxsi deyəndə, bir dəqiqə şəxsi eləmək üçün biraz tanınmaq lazımdır, bilirsiniz də. Yəni, biraz populyar olmalıdır. Çox müğənnilərlə, məsələn, təşkil eləmişik Moskvanın özündə. Mən də adlarını çəkmirəm. Niyə çəkmirsiniz? Pandemiya, çəkərəm, belə problem yoxdur. Pandemiyada, yəni, özü də bildiyiniz kimi çox məşhur müğənnilərimiz çox oradaydı, gəlirdilər, gedirdilər. Elə orada təşkilatçılardan hamısı dostlarımızdır, təşkil edirdik konsertləri. Yəni, bir yerdə də, yəni, tək solo konsert, yəni, verə bilərəm. Yəni, bir az olsa da var mənim elə bir dinləyicilərim ki, gəlib qulaq asarlar. Amma belə... Yəni, bu günləri Talih əgər konsert versə, söhbət tək küçlədən getmir də. Talihin repertuarında bir konsert proqramı var. Var, bəli. Bəli. Yəni, artıq özünə var, illər ərzində çox, bir konsert çox, proqramı var. Bəli, bəli, şəxsi aranjovkalar eləmişik. Yəni, biri var götürüb kimisə minusunu ifa eləyəsən. Amma mənim şəxsi öz aranjovkalarım varımdır. Bir 2-3 albomluq mənim demək olar ki, repertuarım var. İndi şəxsi mahnı bəstələməsən, bu ifadır da, yəni alətdir. Yəni, oxuyan kimi olsaydıq, məsələn, gedib mən özüm şəxsi mahnı alardım. Niyə belə də şəxsi mahnı öz repertuarınıza alardım? Gözəl musiqilər var axı, ona görə ifa eləmək kifayət eləyir. Şəxsən mən götürüb bir dənə mahnını bəstəkara müraciət eləsən, bəstələsən. Onu heç kim tanımır. O mahnını gərək mən konkret bir şey rastutqa eləyəm. Amma tanınmış mahnılar var ki, yəni oxuyanların, dünya ulduzları var, yəni ifa eləmişəm çoxlarını, türk, Amerika, rus. Var mənim repertuarımda hamısında. Azərbaycan da onun kimi də. Tanınmış mahnıları ifa eləyəndə daha gözəl olur. Bəs yaxşı, nə vaxta qədər bu davam eləyəcək? Yəni, Talih oturub gözləyir ki, kimsə mahnı ifa eləsin, o mahnı tutsun, daha sonra o mahnı götürsün, Talih ifa eləsin. Ümumiyyət, qardaşım, bir dəqiqə onsuz da elədir. Bütün ifaçılara baxırsınız da, indi Allah hamısının işinə avand eləsin. Hamı kimsə tanınmış bir musiqini götürür, ifa eləyir. Var, mənim elə əlavə bir sintezlərim də var. Yəni ki, o yenə də yəni kiminsə musiqisidir, xarici musiqidir götürmüşəm, özüm sintez eləmişəm. Yəni bir fərqli biraz ondan, biraz bundan qatmışam, hə, maraqlı bir şey çıxıb ortaya. Var elə bir musiqi. Talih, biz bir qədər öncə qeyd elədik ki, sizin ifalarınız daha çox müasir stil üzərində qurulub, amma haradasa bir 10 il bundan öncə ümumiyyətlə saz Azərbaycanın
milli alətidir. Heç olubmu ki, böyük sənətkarlardan bununla bağlı sizə bir irad bildirərlər ki, niyə sazı belə eləmişsin? Məsələn, sizin mübariz, aşırı mübariz deyirlər. Sazı qaldırır, atır göyün üzündən, sonra tutur. Ona yetər qədər təpki gəlmişdi. Sizdə bununla bağlı hadisələr baş verib, yoxsa necə? Yox, mən o dərəcədə eləmirəm. İndi Allah canlarını sağ eləsin, kim nətər tanınıb, xalq, elin gözü tərəzidir. Mənim adicə indi girib izləyə bilərsiniz. Mənim Instagram səhifəmdə, TikTok səhifəsində, YouTube səhifəmdə bütün mənim ancaq ifalarımdır. Yəni əlavə hərəkət eləyimliyim, mənlik də öyle şeylər. Yəni musiqi ilə, ancaq musiqidir məndə. Götürüm sazı atın, tutun, o mənlik də öyle. İndi kimsə indi yenə deyirəm, özlər belə öz işləridir. Onu necə dəyərləndirirsiniz? Sizə düzgün sazı. Onu necə saz at tutmağı çox pis. Mən ustadlarımızdan yaxşı bilməyəcəm. Ustadlarımız vaxtında dedilər də onun üçün yəni olmaz elə bir şey. İndi sən mübarizin adını çəkdin, mübariz deyil o, elə çox. Başqa kim eləyir onu, mübariz eləyir də? Başlığın o başlayıb da, başlığın o başlayıb, hə, dəstəxətdə o qoyubdur, yenə özlər bilər. Yəni, belə mübarizlə tanışlığın var, yoxsa? Yox, valla, belə tanışlığım yoxdur. Yəni, deyək ki, mübariz bu dəqiqə buradadır, nə irad bildirərsən ona? İndi irad deyəndə, valla özü bilir də, məndən qabaq çox irad bildiriblər. Yəni özü yəqin ki, bilir. Məndən yaşda böyük olar. Sözündə məntiqlə belə çıxır ki, irad bildirirlər, amma öz bildiyini eləyir də, düzdür? Onsuz da ki, bir dəqiqə hər yerdə elədir də. İndi ki, oxuyanlar indi kimin də xətrinə dəyər, kim özləri bilərlər. 80% oxuya bilmir. Mən bunu sübut deyirəm, yəni özləri də bilirlər. Tamam, biz indi ora gələcəyik, biz müğənnilərə gələcəyik. Yəni müğənnə olsun, ifaçı olsun, bir dəqiqə tanınmışlar, onsuz da ki, yenə deyirəm, 80-90% musiqini düz ifa eləmirlər, düz oxumurlar. Öz zapislərini gətirib toyda. İndi çox dərinə indi getmək lazımdır, yenə gedək, problem yoxdur. Toyda indi orada gəlirlər, nə qədər pul alırlar, o qədər məbləğ alırlar. Amma gəlib fonoqram oxuyub cəmaat alırlar. Bəli, biz müğənni tərəfinə gələcəyik. Mən bilirəm ki, deyir müğənnini ən yaxşı tanıyanlar elə ifaçıların özləridir də. Düzdürmü? Mən özdə əsasən mən çox yaxşı tanıyıram. Və bu gün şou biznesdə kateqoriyalar var. A kateqoriyası var, B kateqoriyası var. Məsələn, A kateqoriyasında kimlərin adı çəkilir daha çox? Aygün Kazımova, Röya Ayxan. Düzdürmü? Nə bilim, sonra gəlir digər. Onlar toxunulmazdır. Aysan, bəs bu saz ifaçıları arasında var belə bir kateqoriya? Məsələn, Aşıq Əli neçənci kateqoriyada olar? Aşıq Əli maşallah sənətkardır. Hə, o zaman neçənci kateqoriyada onda? Aşıq Əli öz sənətinin, bu Şirvan sənətinin, öz Aşıq Əli də gözəl oxuyandır. İfaçılıqdan əlavə gözəl oxuyandır, öz də dostumuzdur, çox məclislərə düşmüşük. Dostunuz olaraq tərifləyirsiniz onu, yoxsa doğrudan da sənətkardır? Estağfurullah, yox. Məndə elə şey yoxdur. Sənəti yoxdursa, mən deyəcəm ki, yəni belə də. Yox, maşallah, Aşıq Əli gözəl oxuyandır. Gözəl bu Şirvan yolu, sazın, yəni bu əsl sənətkarıdır. O zaman neçəncə kateqoriyadadır Aşıq Əli? Öz yolunun elə birincisi. A kateqoriyasıdır. Ha. Bəs Aşıq Namiq? Valla, nə deyim? Nə var onun dönəndə, qardaş? Sual verir ki, Aşıq hərəsi, Namiq. Hərəsi, bir sənətə, mənim heç kimdən bir dəqiqə şeyim yoxdur ifasadan. Hərəsinin öz işi var, öz yolu var. Aşıq Əli ilə, məsələn, Aşıq Əlimi də deyirəm, axı oxuyandır, barxutunu, gözəl. Aşıq Namir də ifaları var, həm ifa ilə. Oxumaq, yox, mən görməmişəm onun oxumağını, saz ifası da ki, eləyir də Allah canını sağ eləsin. Yəni, Aşıq Namirin atası da özünü sənətkar olur. Sənətkardır. Kim? Aşıq Namirin atası. Rəhmətə gedir. Yox, yox, hazırda yaşayır. Hə, Allah can sağ olu versin. Yox, bilmirəm, tanımıram. Mən bilmədim şey, yalandan deyə bilmərəm. Ola bilər ki, gözəl sənətkar olubdur. Allah canını sağ eləsin. İndi biz Aşıq Namirin özündən danışırıq. Aşıq Namirin ifasını Talih bəyənir, yoxsa yox? Yox, nəinki Aşıq Namik, dedim axı, mən 80-90% mən bəyənmirəm. Yox, biz məhz Aşıq Namikdən danışırıq, bəyənmirsiniz. Yox, yəni, saz ifası kimi, yəni mən bir özümə çatan, mən musiqiçiyəm, qardaşım, mən 30 ildir bu sənətə. Nəyi səhv eləyir, yaxşı? Valla, onu mən burada indi necə göstərə bilərəm? Mən yox, siz ancaq... deyə bilərsiniz ki, məsəl üçün, filan ifası var ki, mən belə doğrusu, mən onu elə olmaz. Qulaq da asmıram, və mən qulaq asanda lap gözəl sənətkarlara qulaq asıram. Fərqi yoxdur, saz olsun. Aşıq ədalətdir, Allah rəhmət eləsin, nəsib ol. Aşıq xanlardır, Allah rəhmət eləsin. Aşıq xanların oğlu, Azər xanlar oğlu, Allah rəhmət eləsin. Yəni, gözəl sənətkarlarımız olub da bunlar. Sonra Fəzail tanışdınız da, miskinli. Hə, Fəzail müəllimdir, o da gözəl, yəni müəllimdir özə. Yəni, pedagogdur. Hə, pedagogdur. Var, var. Yəni, yaxşı sənətkarlarımız var. Amma təəssüflər olsun ki, bu toy bazarı deyim, mən bir lorilində deyim. Toy bazarına görə kim nə istəyir ifa eləyir. Amma mən bəyənmirəm.
Mən olanı deyirəm. Onu ifasını bəyənmirsiniz. Tək Aşıq Namiq deyil. Başqa kim var o siyahıda? Çoxdur, qardaşım. Adların bir lazım deyil çəkmək. Aşıq Mübariz, bəyənirsiniz yoxsa yox? Yox, bəyənmirəm. Bəyənmirsiniz. Aşıq Namiqi də bəyənmirəm. Bəyənmirəm. Amma Aşıq Əlini, Aşıq Rəzali bəyənirsiniz. Aşıq Əlinin ifası, saz ifası pis deyil, amma oxumağı canavardır. Yəni, mən müziksi dilində deyirəm, Aşıq Əli maşallah. O adam saz ifasısı kimidir ölkədə canlıdır. O, yəni, sırf aşıq oxuyanıdır. Aşıq saz ifa eləyir. Saz ifa eləmək. Hətta elə məclislər olur ki, Aşıq Əlinə düşmüşü, sazı mən ifa eləmişəm, özü deyib ki, götür sazı, mən oxuyacam, sən ifa elə. Tamam. Yəni, hələ şeylər olur. Aşıq Samirə? Xanımlarla kişilər biraz fərqlənirlər bu alətdə. Oxumaq da yox, yəni sağ alətində kişilərdə həmişə üstünlük olur. Amma Aşıq Samirə də dostumuzdur, nə qədər məclislərdə olmuşuq. Onda tələbələr. Hə, o yaxşıdır. Yəni ki, xanım olduğuna görədir. O Zülfiyyə xanım, maşallah. Elə keçən səfər Mətanət xanım verişində də şeylədik, düşmüşdü bir yerə, sağ olsun. Mənə yaxşı müsbət fikirlərini bildirdi. Mən orada xarici ifalar elədim, Mətanət xanım birinci təqdim elədi, bəlkə də görmüsünüz. Zülfiyyə xanım çox müsbət fikirlər bildirdi ki, yəni yenilikdir, gözəldir. Bizim mənim qardaşım, hər şeyin təyiri qaydası var. Sazı götürüb, orada da qeyd elədilər. Aşıqlarımız vardı, aşıq avdı var idi orada, köhnə aşıqlarımızdandır. Aşıq Zülfiyyə idi, sonra bilən də aşıq vardı, adı yanından çıxıb, özür sayırsın. Təyiri var, onlar da bildirdilər ki, bilsən, saz bizim kökdən gələn alətimizdir. Şüşün dədə-baba deyək alətimizdir. Onu hörmətdən salmaq olmaz. Sazı yerə qoyum, fırranım, nə bilmə, indi heç kimi xətrinə dəyməsin, bilirlər kimə deyirəm, dəyərlər də özləri bilsin, mən olanı deyirəm. Sazı fırranıb, nə bilim, mos keçməkdir, nə bilim. İnanırsınız ki, mən Moskvada bir çox ölkələrdə Rusiyadan danışıram. Orada ancaq rus olub, elə bir 5-10 nəfər Azərbaycanlı olub. Sırf elə bir konsertlərimiz olub, mən onu təbliğ eləmişəm, o ritm deyirsiniz, xarici ritmlər zadda. Mən başqa bir ritmlə, məsələn, baş saatəyə çalım, bizim o ritmdən baş saatəyə çalım, o rusa, əzəm millətə yəni çatmayacaq o. Mən o ritmlərlə sintezi eləyib, öz musiqimizdə çatdırıram, onların öz musiqisini də özlərini çatdırıram. Aləti tanıtmışam, dəfələrlə gəlib alətinə şəkil çəkdiriblər. Hələ özümü qoyuram qırağa, saz alıblar əllərinə, xahiş edirlər ki, biz sazı görəm, bu nə alətdir. Gəlirlər, sazın siminə baxırlar, bu neçə simdən ibarətdir, dəfələrlə, rusda. Deyə, doludur, mənim sosial şəbəkələrdə var, paylaşılıbdır. Necə çəkirlər, necə balet edirlər, balet mən rus dilində deyirəm. Mən pis iş görmürəm ki, biri var ki, idman eləyəm, yəni idman deyirəm də mən ona. Bu incəsənətə dəxli yoxdur onun. Nə bilim, hərəkət eləyim, divizyen eləyim, sazı atım, böyrə tutum, nə bilim. Onu mən heç vaxt eləməmişim. Yeri gələndə mən özüm sportsmen olmuşam, onlardan da yaxşı eləyə bilərəm onu. Yəni, nə lazım deyiləyərəm, salitosundan tutmuş. Amma ayıbdır, sazla eləmək olmaz. Bu alət, musiqi ilə qat. Alim Qasımov, Allah canı sağlığı versin. Dünya şöhrətlidir də, yəni bizim fəxrimizdir. Sintez eləyib muğamı, kim nə deyə bilər? Gedir xaricilərlə oturur sintezi, ritim, başqa ritimlər qoşur, muğamı. Görürsünüz, o başqa şeydir. Amma bir də var ki, başqa divizyen eləyəsən, o işdir. Biz bayaqlar danışdıq ki, deməli, burdan bir çox müğənnilər gəlir Rusiyaya. Ümumiyyətlə, məndə olan bir məlumata görə sizin illər əvvəl bir məşhur müğənnimizlə bir davanız olub, Əli Bayaqa davanız olub. Olub belə bir şey? Onu burada eləməyək də. Olub elə şey, biraz... Olub, olur da, indi... Bu kişi müğənnisi olub, düzdür mü? Kişi müğənnisi olub, tanınmış müğənnidir. Dava belə ki, indi bizim də özümüzə görə biraz adımız, sanımız var. Əli Bayaqa biz, yəni, uşaq döyülük. O, müğənni də uşaq döyülük. Mənim də 44 yaşım var, qardaşım. Yəni, durab biz kimisə məclisində Əli Bayaqa çıxaq. İndi anlaşılmazlıq olubdur, başa salmışam. Siz baş salmışsınız. Əlbəttə ki, mən başa salmışam. Nə baş vermişdi ki? Biraz hörmətsizdik. Nə ki? Təsəvvür eləyin ki, musiqçiləri Moskvada olub da bu. Musiqçiləri mən yığmışam, yəni evliyəsi mənlə danışıb. Bu müğənnidə Bakıdan gəlmişdi ora. Musiqçilər də elə bir musiqçilər ki, virtuoz deyim ki, yəni ki, Bakının gözləri. Adlarını çəkə bilərəm, İlkin Kamal. Nəfəsdə alətlər, Ramin Salyan Udanik, bir çox da musiqçilər, Bəxtiyar, məsələn, Sincatır, Yevlaqda, bütün musiqçilər tanıyır onu, müğənnilər özləri tanıyırlar. Çox gözəl musiqçilər yığmışam, superdə məclis keçir. Bu insan mikrofonu götürəndən bir dəfə çönüb o musiqçilərə demədi ki, sağ olun, təşəkkür eləyirəm. Əslində eləməlidir onu. Çünki ondan da yaxşı sənətkarlar gəlir.
Hətta belə eləyirlər. Çox sağ olun uşaqlar. Allah canı sağ olun. Bu insan bir dəfə sağ ol demədi. Bu pula görə gəldi, pulu gördü, belə çaşdı. Nə bilim, çox şeylər oldu. İndi danışmaq istəmirəm. O üçün heç olmasa onu mən düşdüm dedim ki, gedir, get düşdü. Sağollaşıb gedirdi. Düşdüm aşağı getdim dedim ki, ayıbdır sənin üçün. Burada sənətkarlar oturub. Bir manatda, yəni biraz şey olmasın, biraz utandan belə şeylər danışmağa bu pul zat söhbətinə görə. O boyda yığdığı pullardan bir manat vermədi, lazım da deyil. Əslində verməlidir. Yəni pul hansı yığı... pulla nəzərdə tutursa, onlar şabaş verirlər, onu deyirsiniz, yoxsa? Qardaşım, gəlirlər və sonra deyirlər ki, qoy bir dənə bir söz deyim sizə. Sonra qulağıma gəlir çatır ki, biz Moskvaya gedəndə orada musiqiçilər səhnədə oturmurlar bizi görüb. Niyə görə? Ona görə ki, qardaş, gəlirsən, yığırsan, summanı demirəm nə qədər. Əməlli summa yığırsan, amma deyək, bir də nə qədər summa məsələn məbləğ yığılır? 10 min, 20 min, yoxsa rus pulu ilə bilə deyə bilərəm mən sizə. Məsələn 200 min, 300 min. Hətta o da normal pul eləyir də, 5-6 min deyək bizim pulla. Az deyir ki, indi danışdığından əlavə. Hava xoşlar olsun, mən heç kimin də pulum gözüm yox. Ruslu insanda qardaş. Biz sənətə insaf da yaxşı şeydir, bildin ətər. Sənin arxanda o boyda musiqiçilər oturub, sənətkarlar oturub, hərəsi bir aləmin başçısıdır, başa düşürüz. Hamısı onlar gəliblər ki, pul qazanmağa. Sən durursan səhnənin qabağında, tək sən yox. Sənin kimləri 3-4 nəfər kəsirsin səhnənin qabağını. Evyələrdə çoxları bunun 99%-i bilmirlər. Elə bilirlər ki, elə müğənni pulu oradan yığır, musiqiçilərə də hörmət edir. Amma bir manat, düzdür, hamısına aid deyil bu. Barmaqla sayılan var ki, 5 dənə, 6 dənə, 7 dənə müğənni var ki, bunlar sağ olsunlar. Yəni pul özləri də qazanır, musiqiçiyə də verir. Məclis toyiyəsi elə bilir ki, bu pulu aldığı pulu musiqiçilərdən bölürlər. Bölməklər ayna dursun, heç olmasa biraz hörmət eləməlidirlər. Yəni hamısı bundan dolanır. Ha bunlar isə gəlirlər qardaş, nə bilim, gözləri doymur. Vallahi doymur. Əməlli başlı pul danışırlar özlərinə. Ondan əlavə danışdıqları qədər də pul yığırlar. Həmin müğənniyə qayıdıram. Nəsə bu pul zat yığdı. Ücə saat neçə idi? 12-yə qalmışdı. Ücə əlavə oxuyanlar da vardı. Bu sağollaşır. Amma toyun başdan ayağa oxuyanı, qlavını oxuyanı bu idi. Sağollaşdı. Gözlədim ki, çönə deyə uşaqlar sağ olun. Əziyyətinizə halal eləyin ya halal eləməyin. Nəsə də belə bir söz, nəsə çönə söz deməli idi. Elə mikrofonu hər cəmaatla sağollaşdı. Mikrofonu verdi aparat işlədənə. Düşdü, getdi. Ücə mən dayana bilmədim. Toy gedişatı boyda biraz hörmətsizliklər elədi. Siz də həmin ansamblda iştirak edirdiniz? Yoxsa əlbəttə, ansamblı mən yığmışdım. Ansamblı rəhbəri mən idim. Özünüz də orada ifa eləyirdiniz? Mən özüm də oradaydım. Yəni, məclis siyasi görmüşdü məni. Yəni, sizə dedi, dönüb sağ ol demədi adam. Biz siz necə? Hələ ondan qabaq bir-iki dənə musiqiçilərin xətrinə dəydi. Uşaqlara dedik, toy gedir, şey eləməyək. Biz sən özündən çox razı, yuxarıdan, burada nə bilim. Kim idi həmin müğənni? Nəysə. Gəldi uşaqlara belə baxdı stol belə, burada uşaq-muşaq oturur. Öz əlinlə belə getdi, qotdu qıraqda prodüserinə. Nə bilim gələndə uşaq-muşaq oturur. Yəni hə, yuxarıdan aşağı baxır. Bilə mən oradan yığdım, dedim cəmaatın toyudur. Axırda mən sözümü onsuz da deyəcəm ona. Elə bu da gəldi, sağollaşıb gedəndə düşdüm dalıca. Qoydum instrumenti, getdim. Dedim sən özünü kimi hesab edirsən? Kimsən sən? Və sənin musiqiçilər var. Canavar ki musiqiçiləri, yenə dedim, adlarını çəkdim. Moskvanın da gözü, Azərbaycanın da gözü musiqiçilər orada. Dedim, mənə qayıt desin ki, mən nəyə görə sağ ol deməliyəm? Onlar da pulunu alır, mən də pulumu alıram. Bəs qabiliyyət, bəs sənət. Özün də deyirsən ki, mən 40 ildir sənətdəyəm, belə musiqiçiyəm, belə oxuyanım. Bəs sən yaxşı musiqiçisənsə, oxuyandır, alətdir, fərqi yoxdur. Opşu musiqiçi gedir. Yaxşı. Bəs sən sağ ol deməlisən, heç olmasa uşaqlar sağ olun, zəhmət çəkdiniz. Pul verməyən ayına dursun, lazım deyil sənə kimisin bizə pulu. Şükür Allah, ruzumuzu Allah yetirir. Mən də düşdüm biraz söhbət, indi ayıbdır mən. Yəni, əlbəyəxə dava olmaq. Yox, olmazsaq elə şey. Birinci heç, yəni onunla mən... Sadəcə mən maraqlıdır, yəni bu qədər pafıslı bir insan nəcə bir əl qol atmayıb? Kim? Həmin insan. Ay, yox, o, hər adam başı üçün deyil, mənə dur əl ata. Mən olan sözümü düzünü deyirəm, ikincisi də ki, indi tanısaz, yəni onun üçün deyil əl qol atmaq.
Yəni şimdi müğənni tez-tez gəlir Rusiyaya. Olub. Ondan qabaq bir dəfə də mən o müğənninin üstündə qururdu bizim söhbətimiz. Yox, sadəcə maraqlıdır da belə bir hadisə baş verir. Belə hadisələr çox olub. Ey qardaşım, mən orada məni Moskvada tanıyırlar. Gəlirlər, musiqiyə hörmət kim eləmir? Söhbət maddidən getmir. Maddi də eləməlidir. Yəni burada hamı gəlib Temmol Rusiyadır. Qərib ölkədir. Hamı ora gedib ki 5-10 manat balasına pul qazansın. Heç kim kefindən getməyib ora. Və sən gəlib orada pulu yığışdır, birinci eləməlisən. İkinci eləmirsən, heç olmasa belə adamlar var ki, orada onu da deyim. Müğənnilər var ki, pul vermir, arası yoxdur. Amma bütün toyu musiqiçiləri tərifləyir. Bütün gün musiqiçi heç olmasa ondan baxıb eləməlidir. Onun borcudur. Çünki Talib, Azərbaycanda bax müğənnilərdən kimlərlə yaxşı münasibətiniz var bəylərdən? Çoxu ilə. 4-5-in adını çəkək də. Valla, 4-5 yoxu çoxdur. 4-5-in adını çəkək. Bax, Emin Bədəlovdur. Sonra Fusal Şahbazovdur. Dostumuzdur. Çoxdur, buradakı populyarlardan deyirsən. Yoxsa bil, populyarlarda bax, Namikdir, qara çıxır. Çox gözəl oğlandır, gözəl sənətkardır. Onun konsertini də biz ilk dəfə Heydəriyev sarayında. Neçə il bundan qabaq yadından çıxıb, təxmin 20 ilə yaxındır bundan qabaq. Biz iştirak eləmişik, Aygün Kazımov ilə bir yerdə olur. Namikdir, kimlər deyirsən, yəni, sən bir-biri deyəndə mən yadında qalmıq, çoxu ilə də, yəni bir-bir adını çəkmək. Nadir Qafarzadə ilə münasibətin sədə? Belə Salam Məliki var da. Necə Salam Məliki var? Nətər olur Namik ilə? Arada gəlir düşür, o da arada toylara gəlir düşür, belə. Nadir Qafarzada necə eləyir? Məsələn, toyda olanda çönüb bir arxadaqlara sağ olun deyir, bir pul verir olaraq, yoxsa yox? Münasibət deyəndə belə də, tanıyırıq bir-birimizi. Bir salam sağ olunuz var da. Salam sağ ol, birdən olur, birdən olmur da, baxır da. O da Nadirin Nastinəsinə baxır da, Nastinəsə yaxşı olanda ola bilər ki, salam verər. Elə. Bəs Nadir Qafarzada Moskvaya toya gələndə bir çönür uşaqlara bir sağ ol deyirmi ansambla və yaxud da pul verirmi olaraq yığdırır? Nətər, tanıdıq ola bilsin, kimisə tanıyar. Yalnız onlara deyil. Hə, sonra belə deyər. Siz olunmu ki, ona deyərsiniz ki, sən niyə sağ oldumursan, niyə təşəkkür eləmirsən, niyə pul vermirsən? Valla, lazım deyil, kimisə qabiliyyəti çatmırsa, çıxardı musiqiçiyə, ya pul, ya hörmət, salam, salam, ona deməklə də xeyri yoxdur. Başa düşdürüz, söhbət nadirdən, tək nadirdən getmir. Olub nadirə belə bir söhbət. Fərqi yoxdur, mənim özüm olum. Əgər mənim qabımda yoxdursa o hərəkət eləməkdə, yəni durum hörmət eləyim, maddi eləyim, mənəvi, ya salam, nəsə də belə. Əgər mənim qabımda yoxdursa, sən mən o qədər denək ki, yalanla üzə düşüm, hə bir dənə belə sağ ol deyim, ya nəsə eləyim. Onu əgər təkrar yenə eləməyəcəmsə, isə onu deməyə yeri yoxdur ona. İnsanın özünün də qabında olmalıdır. Yuxarıdan aşağı baxmamalıdır, kimliyinə nasıl olaraq. Sənin pulun çox ola bilər, tanına bilərsən. Amma sən də insansan, o da insandır. Yeri gələndə səninlə yaxşı sənətkarlar oturub orada. İndi ki, bilirsiniz, oxuyanların 80%-ı tanınmışlardan deyirəm, qorxmuram da. Hələ bir-bir adlarını da çəkərəm, burası lazım deyir mənə, deyə durum kimlərin adını seçim. Özləri yaxşı bilir, bunu elin gözü tərəzidir. Yaxşı musiqçilər, musiqini duyan insanlar bilirlər ki, 80%-i oxuya bilmir. Ya ifası, tanınmışlardan danışıram, papaqatda oğlanlar var, qızlar var ki, tanınmırlar. Amma inan Allaha, qulaq asan deyərsən, Allah, bunlar haradaydı indiyənə kimi. Doğrudan deyirəm, musiqçilərimiz var ki, gözəl saz ifasılarımız var, gözəl bütün alətləri. Heç kim tanımır onları. Qalıblar oxuyanların, həmən o, mən dedim, oxuya bilməyən populyar müğənnilər var, ha? Onların kölgəsində məcbur ki, onlar toy danışır bir gündə. Bizim milləti zövqü, deyim, çox körlənir ümid. Dəhşət dərəcədə körlənir, indi ki, toylardan bilinir. Ola bilsin, Bakıda biraz indi elə musiqçilər var ki, gözəl məclislər aparır, məsəl üçün. Solidini deyək də, nətər deyim, mən biraz danışmaq bilirsən də, məndə çox yoxdur. Amma Rusiyada, qardaş, mən sadə deyim, 80%, 90% millətin zövqü körlənir. Oxuya bilməyəni, ancaq bir populyardır, vəsə yox. Hət, mənə zəng eləyirlər məclisiyələri. Hə, filan kəsi o şey eləmək istəyirəm. Yaxın deyim mənlən. Ər kim çatır o sualı ona verməyə ki, qardaş, sən bu oxuyanı kim məsləhət bilib sənə? Yəni, bu oxuya bilmir. Fakt oxuya bilmir. Gəlir ora, qoşur toyun yarısından çoxunu fonoqram oxuyur. Canlı retqa halda. Bunu sən niyə gətirsən? Tanınmışdır.
Populyardır ona görə ki, mənim toyumda qoy desinlər ki, filan kəs oxuyur. Azərbaycandan sonra gələn müğənnilər kimlərdir? Valla, çox gəlirlər. Adlarını bir-bir sadalayaq da. Məsələn, xanımlar da, bəylər də. Xanımlar, bəylər də elə bildiyiniz, hamısı da dostlarım var. Şəbnəm xanımdır, Tozdurdu, Vəfa xanımdır. Vəfa Şərifova. Şərifova. Sonra Nəfəsdir, Türkandır. Yəni, bunlar bilirsiniz ki, bir dəqiqə, maşallah. Aha, sonra? Dördün də alınsam ki, dördə dostumuzdur. Nəfəslə o qədər yox, yəni tanıcaq bilmirsən. Amma Şəbnəmlə neçə ilin dostuyuq. Aha, sonra kimlə? Vəfa xanım. Sonra Afət xanım oradadır. Afət Fərmanlısı. Hə, Afət xanım Moskvadadır. Kim? Zenfira İbrahimova. Zenfira İbrahimova, maşallah, gözəl oxuyandı. Bax, indi görsən, yaxşı oxuyanı mən necə deyim ki, oxuyan. Zenfira xanım gözəl toy aparır, gözəl oxuyur, muğamı da oxuyur. Yəni, bütün toy... Bəs burdan Aycun Kazımova da gedir ora, elə olub ki, röyə də gedib orada iştirak edəyəm. Bəs onlarla düşmüşsünüz? Düşmüşük, niyə düşməmişik ki? Orada Yahudi məclislərində çox düşmüşük onlarla. Yəni, bu, axır zamanlar yalan deyərəm, görməmişəm, axır zamanlar. Yəni, onların məclisində Rus ulduzları olur, xarici ulduzlar çox olur. Gəlirlər, düşmüşük, yəni röyənlə də düşmüşük. Elə də gəlib yarım saatdır, 40 dəqiqəli oxub gedirlər də, bildin necə edəm. Bəs yaxşı, bu müğənnilərdən ən çox qanarara hansılar gedir? Bunun dərinliyini çox bilmirəm, indi siz məndən yaxşı bilərsiniz onu. Yox, yəni biz burada bilirik. Yox, bilmirəm də, mən kimlə alış maraqlanmamışam. Qiymətə toya gedir. Gedirlər, dündə... Siz də necə təsir edir? Baxın, tam səmmi cavab istəyirsiniz. Necə təsir edir? Məsələn, siz başdan axıra toya məsəl üçün deyək ki, 1000 manata oxuyursunuz, məsəl üçün deyir amma. Amma Azərbaycandan gələn müğənni yarım saat oxuyur, 10 min manatını alır, çıxır, gedir. Yox, yox, qoy bilən söz deyim, indi mən belə danışım, onun haqqıdır o. Onu verirlər ki, o alır. Onu o pulu verməsələ, o necə ala bilər o pulu? Başa düşürsün, iş görürlər, tanınırlar. Mən söhbət bilsə nədən gedir, mən bir dəqiqə, sənətdən gedir ki, yəni, toyda elə bir musiqilər çalıb oxuyurlar ki, inanın Allah, biz məcburi ifa edirik onu, məcburuq. O oxuyursa biz ifa eləməliyik. Amma elə bir musiqilər ifa olunur ki, yəni, nə toya adiyyəti var, nə Azərbaycan musiqisinə adiyyəti var. Yəni, elə olur ki, elə bir janr yoxdur o şey. Mən tanımıram. Ara mahnı. Mən özüm də ifa edirəm. Ha, indi tamaşaçı baxıb deyər ki, sən sazda nə çalırsan? Mən də məcbur çalıram. Amma belə olmalı deyil. Sizəncə, toy sənət göstərilən yerdir. Yəni, sənətkarın yeri toyudur, yoxsa səhnədir? Qardaşım, elə səhnənin özü sənət göstərmək üçündür. Orada səhnə varsa, orada sənət göstərməlisən. İndi, obşim, bizim millətin zövqünü koruyublar. Kim kəsəsi? Kimlər koruyublar? Kimlər çoxu da, qardaş. Din bizə tanıyaq. Çoxu da, qardaş, bilmirsən, özün müxbirsən. Yox, mən bilirəm. Mən bilirsən, çox proqramı içində sən. Amma məndən ad istəyirsən çəkin. 16 ildir, 16 ildir siz orada fəaliyyət göstərirsiniz. Birin adını çəkin, bizə tanıyaq. Biri nədir? Çoxdur, qardaşım. 80%. Onu çəksəm, gəlir... Soruşuram da, bilmək istəyirəm ki, talih bu insanlara sənətçi kimi baxır yoxsa yox? Valla, mən qulaq asanda böyük sənətkarlara qulaq asarım. Kimlərdə ola? Kimlər nədir? Bax, məsələsin, Məmməd Bağır-Bağırzadə, Allah rəhmət eləsin. Bizim tacirimiz var, maşallah, sənətkarımızdır. Bax, bilmişim, gənclərdən var, Kamilə Nəbiyev var, maşallah. Talih, bax... Rusiyada yaşayırsan, orada fəaliyyət göstərirsən, qardaş. Dəfələrlə də toylərdə iştirak eləmişsən və Azərbaycanlı müğənnilər də orada iştirak eləyir. Mənə maraqlıdır ki, Rusiyadan gəlib iştirak eləyən Azərbaycanlı müğənnilərdən hansına məsələn talih baxıb heyfsəyəm ki, heyf o puldan ki, belə bir adama bu pulu verirlər. Aynə adam, çoxuna, qardaş, çoxuna. Çoxuna, yaxşı, birin adını çək. Tək mən heyfsənməmişəm. Birin adını çək. İnan Allaha, bir də... Bu videoya baxan adam, qoy görsün ki, mən neynəmişəm, mən göyür, o boyda sənə qalıb kənlərdə mənə dəvət eləmişəm. Valla, bir sənətər, mən elə bir adamam ki, kimsə mənə zəng edib, nəsə bir söz demək nətər, zəng edib desə ki, mənim haqqımda bu nədir, bu nə söhbət edirsən, gəl o mən adamdan mən əməlli başlı düşmənçili eləyəm. Bu da mənə lazım. Orada şəxsi fikrimdə deyirsən. Yox, şəxsi fikrimdə elə adamlar var ki, danışığım bilmir. Mən də elə bir adam deyirəm ki, o mənə deyə, mən də onu üstündən keçəm. Başqa üçün, mənə tanıyan dostlarım bu sənətdə, bu sənətdən qıraqda bir tanıyırlar. Kimsə zəng edirəm, acizə kommentariya birdən görsən, kimsə çaşır, nəsə yazır, mən onun durub nömrəsini axtarıram. Yəni, belə yaşaqanlıq olmasın, mən lazım deyilim. Amma mən sənə deyim də, qardaş, Moskvaya gəlir Elton. Çox az gəlir amma Elton Moskvaya. Nətə? Çox az gəlir. Axır zamanlar, amma əvvəllər tez-tez gəlirdi. Gözəl sənətkarımız. Azər qızı Günel. Adam zövq qalır. Zeymadır. Yəni, bundan hərəsinin öz
stili var da, oxumaq stili var. Günel başqadır, Zema başqadır, Zema narodnu oxuyur, muğamca belə. Xalq. Günel də oxuyur, xalq Eltonda klassika, bütün hər şeydə maşallah, canavar kimi oxuyandı, hamı tanıyır. Ya çox sənətkarlarımız gəlir. Da ora kimi deyim, məsələn Mirələm Mirələmov, gözəl xanəndəmiz deyim, Şirvanın gözü. Ən çox gələn 5 nəfərin adını çəkə bilərik, ən çox. Ən çox 5 nəfərin adın bəxt dedim, dediyim kimi mən tez-tez görürəm Şəbnəm xanımı, tozlu dostumdur, neçə illik. Vəfanı görürəm. Sonra Türkandır, Pərvizdir. Türkan Vəlizadədir, Pərviz Bülbülədir. Yəni bilirsiniz də, yəni bu bir dəqiqə indiki gündəmdə olan müğənnilər var. Bu toylarınızda dəvət olunan hamısı onlar elə onlar tez-tez gəlib gedirlər. Yəni orada onları tez-tez görürəm. Afət xanımdır, Fərman qızı. O Moskvada yaşayır indi, ordadır. Onu lap tez-tez görürəm. Sonra bu müğənnilərdən kimlər məsəl üçün ansambla o yığılan şabaşdan heç nə pul zad vermirlər. Müğənnilərdən var o səhada. İndi dostlarımdan da var. Elə adını çəkmirəm, o deyəcəm sənə, yaxın dostumdur, neçə illik. Arada demişəm ki, abala, uşaqlara da bir şey elə də, hə, bir az hörmət elə, yaxşı. Deyir mənə, talih, nə deyirsən, deyir, pul adı çəkmə. Yəni, belə adamlar, amma sənə deyim ki, elə adamlar musiqisini, məyək dedim, zövq alır, musiqidən tərifləyir, başa üstünü reklam edir səhnənin özündə, çağırır, deyir, gəl bura, məsəl üçün, gəlir yanına durur, məsələn, klanet çalandı, ona balet eləyir, bildin necə, həvəsləndirir. Amma biri də var ki, bunun heç birini eləməyəndə, burada, bu, nə bilim, düz döldə bu, başa üstün. Ki, nə pulla hörmət elə, nə də belə hörmət elə, nə sağ ol deyə, özünü qaldı qoy dağın başına, yeri gələndə sən heç kimsən. Sənətin də lazım olmur onda sənin, əgər balaca sənətin varsa, o da lazım olmur. İnsan insana salam verər, hörmətlə güləriz, olar tembol incə sənət adamısan, səhnə adamısan. Başa düşdün, sən belə olmalıdır, mən belə görmüşəm. Həzincə tamaşaçı səmimi, açıq fikirli insanları bəyənir, yoxsa hansısa sualı örtbasdır eləyən insanları bəyənir, sənətçilərdən söhbət gedir? Əlbəttə, açıq danışan. Mən elə gəl, mən elə başa düşürəm, açıq danışmalısan. İnan Allaha ki, burada elə sənətkarlarımız var ki, oxuyanlar var burada ki, qoymurlar o sənətkarlar üzə çıxsınlar. Yəni, Talib bu günlərə açıq fikirli sənətçidir, yoxsa? Danışıram da, bildiyimi deyirəm. Yəni, bir sənətə ad çəkmək istəmirəm, çəkərəm, valla, çoxu gəlir mənlə orada münasibət, sənətdən danışırsansa, genə deyirəm, 80-90%-ın oxuya bilmir. Onu mən cavab verərəm. Kamera arxasında yox, liboy gəlsin. Başa salım ki, bunu düz oxuyursan, bu musiqini düz oxumursan, sən vaşı oxuyan deyirsən. Yaxşı, belə bir şey deyək də. İfasılara keçir, ifasılar da var, elə ifasılarımız da var. Bəlkə ona görə onlar hələ o stildə davam edir ki, kamera önündə heç kim olan axtarını çəkmirlər. Ne çəkmirlər, çəkirlər. Kim çəkir məsələn, kimin adı çəkilir? Valla deyək, Əlimir Əlifi qınırıq yazıq. Əlimir Əlifi o qədər qalını qal eləyib ki, Əlimir Əlifi düz edirsə, cəmat onu qəbul eləmir. Böyük kütlə onu qəbul eləmir. Yox, deyib. Yəni, düşün ki, bu yaxınlarda Ağdaş Ağay Baltana kimi safırır, hamı yazır ki, Əlimir Əlifi olsun inanardıq, Ağdaşa inanmırıq. Yəni, kütlə artıq Əlimir Əlifi belə davaşar kimi tanıyır da sanki, düzdür mü? Əlimir Əlifi qoyduq kənara da, 30 ildir bu sahənin adamısınız, düzdür? 16 ildir Rusiyada fəaliyyət göstərirsiniz. Deyirsiniz ki, böyük səhnələr almışam, nə bilim, Rusiyada da gəliblər, şəkil çəkdirəsən. Siz özünüzü, yəni, o pozisiyada görürsünüzmü ki, həmin müğənnilərin adlarını açıq aydın çəkəsiniz? Deyəsiniz ki, flankəz dostumdur, xətrim çoxdur, amma sənətini bəyənmirəm. Ümid qoy, biləs tanınım, onsuz da mən danışacam. Siz tanınanam da mənə heç kimdə inanmayacaqdır. Yox, inanmayacaqdır. Başa düşün, kütlə azdır da, mənim kütləm azdır. Mən ola bilsin ki, siz bunu səbəb paylaşarsınız da, sosial şəbəkələrdə olar yəqin ki. Ola bilsin, mən qınayarlar. Həmin o adımı çəkdiyimin, yəni nətər deyirəm, azar keçdəri deyim mən, nə deyirlər onların izləyicilər. Onlar məni qınaya bilərlər. O da istəmirəm də, orada mən yenə deyirəm, elə bir xəsiyyətim var ki, orada kimsə durub nəsə yazıb eləsə, məsəlçün, başı çıxan, başı çıxan, nə başı... Tənqid eləyə bilər də, biz hamımız tənqid açıq olmalıq əslində. İnsan insanı tənqid eləyə bilər, təhqir eləyə bilməz. Bildim, tənqid eləyirəm, tənqid eləyirəm, bu su şəxsin ad çəkin ki. Necə? Ad çəkmək lazımdır bir-bir. Ad çəkmək lazımdır, qardaşım, bu sual vermişəm. Sən əməl başdım, mən. Yox, biz sən, qardaşım, yenə deyirəm, bizim ən böyük səhvimiz buradadır ki, biz özümüz bilirik,
Elə bilir, hamı bilir. Elə şey yoxdur, qardaş. Hamı bilməyə bilər. Bu günləri Azərbaycan şou biznesində çox kateqoriyada müğənnilərimiz var. Estrada janrında oxuyan ifaçılar var, xalq janrında oxuyan ifaçılar və s. Düzdürmü? Bu gün gəlin, siz deməyin, mən deməyim, obrusu deməsin. Bəs bu cəmaat hardan bilsin ki? Necə cəmaat? Cəmaat necə hardan bilsin, qardaş? Cəmaat bilmir ki, bu fonoqram oxuyur. Gəlir, o boyda pul verir. Yox, bilmir. Elə insan var ki, necə bilmir. Bu normal bir şeydir də. Yəni bu normal bir şeydir. Bilməlidir də burada pul verirsən, bilməlisən də. Dəfələrlə də gəlib saxlayıblar ki, deyiblər sənə burada pul vermişik. Neyinirsən? Bilən bilir. Yaxşı. Tale, indi müğənnilərdən biz danışdıq. İndi gəl biraz da ifaçılardan danışaq. Yəni alətdə ifa edən insanlardan danışaq. Bunlarda necədir vəziyyət? Yəni onlar da gəlir şabaş falan vermirlər, yoxsa? Yox, şabaşı qırağa qoyaq. Sənət nöqtəyi nəzərindən mən deyim, bir dəqiqə tanınmış ifaçılar. Fərqi yoxdur, saz aləti, hansı alət olur olsun. Bu tanınmışlardan deyərəm ki, genədə ki, bir 99% ifa eləyə bilmir. 1-2 nəfər, məsələn, adla deyə bilərəm ki, bir az ifa eləyə bilir. Qalanları, qardaş, nə bilim, biri... Hərəsi bir cür tanınır da, nə bilim, deyim onları da. Yəni, biri gəlir, müğənninin maşından düşürdü, əlindən tutur, düşürdür, gül gətirir. Nə bilim, əlindən tutur, girir zala. Nə bilim, valla, cəmaat o çəkib qoyurlar, maşından gəlir, düşür maşından. Kimin maşını yoxdur, hamı maşını var da, aşağı-yuxarı hamımızın maşını var, şükür Allaha. Maşından gəlir, düşür, nə bilim, nömrəsini çəkir, qoyur. İndi imkanı var, Allah başından töksün, alın. Və sənət göstərmək lazımdır. Qardaş, girirsən, baxırsan, məsələn, qabağına çıxır sənin o Instagram səhifələrindən. Görürsən, sənət yoxdur, musiqi yoxdur, ancaq gül gətir. Bir dənə o qalıb ki, bir kinomuz var ya, məktubların hambalı əyilir, belinə çıxır. Bir dənə olub ki, elə maşını aldım, dursunlar, oxuyan düşsün bunların belindən, düşsün aşağı, ayaq yerə dəyməsin. Çox bir abırçılıqdır. Müğənnin əlindən düşür, pləkəndən qaldırır, oradan çəkir. Biri nə bilim, nə deyir. Biri harasını çəkilir. Məni çox danışdırma. Yəni, özün görmürsən ki, bu çox bir abırsa vəcə. Cəmaatda ki, bunu... Mən haradan görəm. Bizim millətdə, qardaş, bizim cəmaatda, onda hamısı yox. Bizim cəmaatın da elə 80% deyim, 90% bunu yeyir. Ki, bunu filan kəsin, belə bir maşını var, filan kəsin. Sən bunu maşın sürməyə çağırırsan, sən toyuna. Sən bunu çağırırsan ki, nəsə ifa eləsin, oxusun, sənətini göstərsin, sənə toyunu. Yoxsa sən bunu vidinə fasonuna görə çağırırsan bu toyuna, məclisinə, nə bilim, alə içinə, sonra nə bilim, sən bunu şofr çağırırsan, sən maşını sürməyə çağırırsan, ya bunu, sən bunu musiqisinə bax, ifasına bax, ondan sonra məclisi və dəvət elə də sən bunu səhniyə çağırırsan. Yoxsa elə belə sən neyirsən, onu çağır gətsin, otursun böyründə sən qonaq kimi də. Bildin nətə, sən musiqisini çağırırsansa, sən ondan nəsə dinlənməlisən, qulaq asmalısan. Ona bəlkə onun siması lazımdır. Belədir, bəs mən onu deyirəm də. Bir abırçılıqdır da. Bu sənət harada qaldı, musiqi harada qaldı. Əlbəttə pisdir mənim qardaşım. Sən bilmirsən ki, sən özün də maşallah, neçə il bu işin içindəcəm. Yaxşı, Tali, qazana bilirsən öz sahəndən. Allah bərəkət versin. Onu da deyim ki, öz gücümə qardaşım. Öz gücünə qazanmaq. Ancaq. Yaxşı, Rusiyada evim var? Rusiyada evim yoxdur, yox. Bakıda evim var? İstəməmiş, Bakıda evim var. Özün almışsan o evi? Rusiyada, Bakıda, əlbəttə. Elə oran pulundan, oran pulundan evimi eləmişəm. Rusiyada da istəmirəm, ev almaq asandı, ipoteka azadda, bilirsiniz də belə variantlar var. Mən fikrim var ki, bir ilə, iki ilə Azərbaycana gəlir. Təməlli Azərbaycana gəlir. Uşaqlar yekəlirlər, Allah cəmi balaları saxlasın. Uşaqlar yekəlir, istəyirəm ki, düzdür, orada indi böyüyü kolleci qutardı, universiteti indi qəbul olmaq istəyir. Balacalar da məktəbdə oxuyur. Ona görə qalmaq istəmirəm orada. Əslində, orada yaşayardım, 16 ildə oradayım. O sürücə bəsdir də. İstəyirəm, bir ilə, iki ilə inşallah gələm Azərbaycana. Ona görə evdən sual verdim, ona görə istəmirəm orada evim olsun. Yox, yaxşı qazanırsansa, niyə də olmasın? Yox, yaxşı qazanıramsa, burada yaşasam da o, burada olmasın, Dubai-də də evim olsun. Kimi istəməz ki onu, yəni təmiz deyim. Burası yaxşı qazanırsa, əlbəttə ki. Dəli, bu sponsor söhbəti var ya, şov biznesində. Bu nə deməkdir ümumiyyətlə? Sponsor söhbəti...
Nəyə sponsorluq? Nəsə mağazinə zada sponsorluq edirlər. Müğənnilərə sponsorluq edirlər. Hə, müğənnilərə sponsorluq edirlər. O, canım. Var o Rusiyada da. Bu tema çoxdan temasıdır. Mən onu mən nə bilmirsən ki, nədir? Sponsor olmasa qabağa gedənmirsən də. Yəni mümkündür. Tanıdığın elə adamlar var, hansı ki, sponsor sayəsindən gəlib qabağa. Tanıdığım elə adamlar? Hə. 99% elədir də. Yəni qadındırlar yoxsa kişidirlər? Çoxu qadındır. Amma kişilərə də sponsorluq edənlər var. Onlara da var. İndi nəyə görə eləyirlər, nə eləyirlər, indi öz işləridir. Eləsi var ki, dostudur, pulu var, sağ olsun, köməkli eləyir, çəkir qabağa. Yəni, elər də var. Belə də var, elə də var. Yəni, deyir, sexdir də, elə də olur, belə də olur. Sən cəman suallar verirsən. Ay, Tari, çox bahalı kliplər çəkdirmişdim. Böyələ, helikopter, nə bilim, bahalı maşın, bahalı villa. O, özünü çəkmişdin o xərcləri. Hamısını özüm eləmişəm. Valla, hamısını. Sponsorun özünsən. Hər bir şey, nəinki bütün mahnılardır, kliplərdir, qəpiyinə qədər özümdür. Düzdür, Allah qardaşımın canı sağ eləsin. Yəni, çatışmayan şeylər var ki, mənim qardaşım da orada yaşayır, eləyir, sağ olsunlar. Amma hər şey özüm eləyirəm demək olar ki. Şükür Allah da qazanıram. Yəni, nə deyim, yalan nə danışım ki, bir sazımdır, bir özümdür, 16 drasiyadayam. Efirlərə gəldim, çıxım, yenə özüm eləyirəm, hamısını özüm. O deyirsən, niyə evim yoxdur? Elə bu səbəb deyilən çox oldu ki, onu özüm eləyirəm. Tək sazından mən neyə bilərəm ki? Yəni, o qədər mən qazanmıram ki, mən durum, Moskvada bir evim, orada bir evim, burada bir evim, başa düşdüm, qalınmır. Sizin bir mahnınız var idi, ona klip çəkdirilmiş. Sarıca 70-80 nəfər adam həmin klipdə rol almışdı. Hə, bu xarici musiqidir. Bizim mahnı deyəndə o xarici musiqi eləmişdim. Hə, bir film kimi alınıb olur. 75 nəfər iştirak edib klipdə. 75 nəfər iştirak edib. Hə, bu 4 günə çəkilir. Baxış nə qədər gəlir bu mahnıya? Baxış, mən valla YouTube səhifəni də çox güclü işlətmirəm doğrusu. Hı-hı. Amma TikTokda məndə yaxşıdır. Baxış isə orada işlətmirəm. Bilirsən necə, bacarmıram. Yəni bu qədər pul, para çəkdin, o klipi çəkdirdin. Dəydi ona, yoxsa yox? Belə də, biraz oldu. Yəni xeyri oldu da, biraz yəni irəliləyiş oldu. Yəni qiymət baxımından biraz qiymət şey elədim, artmaqdır. Klient, məsəl üçün, müştərimiz, hə, biləsə. Yəni, toy biznesi də özün bilirsən də, indi biz... Oldu, biraz təsir oldu. Tək o deyir ki, klibi hələ də gəlir. Amma o daha belə... O, heç də, o biraz, hə, iş idi də, yəni o boyda adam iştirak elədi. Dəli, bu günləri, bax, siz indi belə bir deyim var, deyirlər ki, rəqibimiz olmazsa biz inkişaf eləyə bilmərik. Hətta ölkələr-ölkələr arasında rəqabət gedir, ilmancı-ilmancı arasında rəqabət gedir. Bu günlər Talih özünə kimi rəqib görür? Saz ifasılar arasında. Təbii ki, saz ifasılar arasında. Valla, popülyarlıq barəsində deyə bilmərəm. Yəni, özünüz bilirsiniz də, indi mən Rusiyada biraz perspektiv yoxdur, yəni bu efirlərə çıxmaq, eləmək. Amma, yəni ifa barəsində, belə, valla, deyəcəm, indi biraz yeşəxanalıq olacaq. Rəqib görmürəm özümə ki, mən bu ifa barəsində gəlsin, Libovremi mən hazıram. Yəni, sənətçilərimiz var, söhbət tanınanlardan gedir. Populyarların içində nə qədər saz ifadəsi. Ali Hüseynin rəqibi yoxdur. Deyirəm ki, tanınmışların içində bir nəfər, iki nəfər çıxıram, yenə də özümə rəqib bilmirəm. Yaxşı ifadəsilərimiz var. Yəni, Libovremiyə hazıram. Libov vaxt, yəni hər zaman Azərbaycan dilində səhnə, canlı ifa, canlı kanal harda olur olsun. Yəni, mən özümə rəqib görmürəm. Gəlsinlər, oturaq ifa eləyək. Gözlər sən tanınmışlardan deyirəm. Yəni, genə deyirəm, bu populyar cəmat ki, aparıb pul verirlər. Amma yəni ki, yoxdur, qardaşım. Düz salmırlar. Qulaq asıram, düz ifa eləmirlər. Talih saz ifası, daha aşıq da öyüm. Mən aşıq da öyüm, yox. Yəni, amma aşıq ifaları bilirəm. Yəni, bizə lazım olan çox ifalar var ki, düşürük Gürcistan elinin, Bolçalı elinin məclisinə düşürük, Qazaq Tovuz elinin məclisinə düşürük. Gəlirlər, axsaqqallar istəyirlər bizdən aşıq havalar. Bilirik, əlbəttə bilirəm, nətər lazımdır. O heç. Amma mən sırf aşıq deyiləm. Mən tarif bitirmişəm. Amma bütün musiqilərdə xəbərimiz vardır. Qulaq asırıq, qardaş. Aşıq ədalətə qulaq asıram, aşıq xanlara qulaq asıram.
görürəm bu yanıq şərəminin ruhan, necə cəlilli, baş sarıdır, orta sarıdır, dilqəmi necə ifadə ediblər. Oturub qulaq asıran sənətkarlarımız, ustadlarımızdır. İndi mənim özüm o aşıq ustadın yanında olmasam da qulaq asıram axı indi hər şey texnologiya var. Bilirsiniz ki, məlumatınız olsun. Əlbəttə. Özünüz hal-hazırda kiməsə öyrədirsiniz yoxsa? Valla, qabaq olubdur elə bir şey, amma indi vaxt eləyə bilmirəm. Çox var, adamlar var ki, müraciət edir, çox insanlar müraciət edir ki, bizim uşağı öyrət. Belə vaxt eləmək olmur, özümə zorla vaxt ayırıram. Aydındır. Talih, nə yeniliklər gözləyək, nə baş verəcək inşallah bu məhərrəmlikdən sonra? Yenilik çoxdur inşallah. Klip, mahnı, nələr var? Var. Yeni işlər çoxdur, qardaş, gəlir. 4-5 dənə aranjman var ifalarım. Başda hazırdır, hələ çıxartmamışam, üzdədir. Çünki bu yaxınlarda bir ikisini çıxartmışam, onlar da ardızır gəlir, Allah qoysa. Görüm çatdırsam burada, indi mən Bakıdayam da hal-hazırda. İndi sən bilirsən, tamaşaçılar bilmir. Çatdıra bilsən, vaxt imkan versə, bir dənə də bir klip imkanım var, bir maraqlı bir şeydir. Xarici musiqidir o da. Hə, o da bir qəşəng bir klip. Çatdıra bilsəm, inşallah onu çəkdirəcəm. Olmasa, inşallah. Fikrim var Dubayda həmən klipi. İnşallah. Elə bir klipdir ki, bu... Səhra, ərəb, dəvə, zat bildim nə təbii, o stildə bir mahnıdır. Maraqlı idi. Hə, maraqlı bir fikirdir. İndi burada çatdırsam, burada elə bir səhra zat tapım, dəniz qırağı zat, elə bir şey olmasa, çatdıra bilməsəm, inşallah fikrim var Dubaya. Dubayda gedim çəkdirəm onu. İnşallah. Görək də inşallah yaxşı olar. Çalışıram, amma sizə deyim ki, indi məni izləyənlər, yəni ifalarımı dinləyən insanlar bilir ki, mən dayanan adam deyiləm. Gecəm gündüzüm boş oldum studiyada. O Moskvada bir studiyam var. Şəxsi özünə. Buradan da Rəşad qardaşımı salamlayıram belə ondan bir yerdə. Şəxsi özünündə yoxsa şəxsi özümün deyəndə çotaqlı yerdir, götmüşəm arendiyə belə də. Yəni şəxsi Moskvada şəxsi bir dəqiqə çətin məsələdir. Nəsə özümün şey. Götmüşəm arendi düzəltmişəm içinin başında bir studiya zat belə Rəşad qardaşımız var, dostumuz. O da orada aranjof peşinə baxır. Elə bir yerdəcə həm məşq otağımız var. Elə bir boş olduq, mənim yerim oradır. Girirəm ora musiqilərlə, şeyləri də paylaşmışam. Bəli, iddiam nədir? Bu sənətdə iddiam nədir? İddiam nədir? Lordinlə deyim, bu sənəti kişi kimi işlətmək. Halal işlətmək, cəmaat aldatmamaq. Musiqi göstərmək. Tutmamaq kimi, yoxsa? Bəli, lazımdır. Musiqi, inanırsız bir söz yerinə çəkər. Mənim elə bir orada bir dostlarımız var ki, məni çağırırlar, inan Allaha deyirəm ki, bir dənə oxuyan görüm, bir dənə oxuyan. Gəlsin, oxusun, deyirlər ehtiyac yoxdur. Musiqiyə qulaq asmaq istəyir, biz oturmaq istəyirik, qulaq asmaq istəyir sənə. Özümün dəstəmi götürürəm, ansamblı musiqçilərimi. 3 nəfər, 5 nəfər, 2 nəfər, neçə nəfər istəyirlər də. Sırf oxuyansız otururam onda. Elə musiqi dinləyən insanlar da var. Yəni, mən buna çalışıram ki, mənim musiqimə qulaq asınlar, mənim vidirmə, mənim maşınma, mənim şəxsi... Çıxırlar qarda şəxsi problemləri danışırlar, cəmaat görürəm ki, taqqataraq layiq. Doğrudan elədir. Kimsə çıxır şəxsi, şəxsi nə bilim, nə haqda danışır, öz şəxsinə aiddir də bu, heç simadiyyət yox. Cəmaat onu layiqdir. Sən onu neyinirsən şəxsiyyətini, sən onun musiqisinə qiymət verir, bax gör nə ifa eləyir, özünü necə aparır səhnədə. Bu suallarımızı cavablandırdığınız üçün təşəkkür edirik, uğurlar arzu edirik. Sağ ol, sağ ol. Mənə sizdən yeni işlər gözləyirik, sağ olun. Götüm sazı atın, tutun, o mənlikdir. Saz bizim kökdən gələn alətimizdir. Başa düşün, dədə-baba deyək alətimizdir. Onu hörmətdən salmaq olmaz. Sazı yerə qoyun, fırranın, nə bilməyin. Heç kimi xətrinə dəyməsin, bilirlər kimə deyirəm. Dəyərlər də özləri bilsin. Mən olanı deyirəm. Aşıq, Namik, mən bəyənmirəm. Bir dəqiqə tanınmışlar onsuz da ki, 80-90% musiqini düz ifa eləmirlər, düz oxumurlar. Aşıq əlinin saz ifası pis deyil, amma oxumağı canavardır. Sən Şəbnəm xanımın adını çəkirsən.